Allah ona kömək olsun. Yəqin yaxşı adam olmuşlar. Yaxşı adam olsa sevinməzlər. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyev güllələyən şəxs Yunis Səfərov bu yaxınlarda məhkəmə qarşısına çıxarılacaq. Sizcə ona hansı hökm verilməlidir? Bağışlanmalı. Nəyə görə? Nə bilim, məncə bağışlanmalı. Elmar müəllimin özündə səhvlər oldu, onu görürük. Vallahi mən onu deyə bilmirəm. Mən məhkəmə deyiləm axı, mən ona bilmirəm. Bəlkə o düzgündür, bəlkə düzgündür, o biz bilməliyik, elə deyil, xanım. Mən ona görə mən onu deyə bilmərəm ki, ona nə hökmü verilsin. Allah özü bilən məsləhətdir. Sizcə nəyə görə bir ölkədə, hökumətdə belə bir postdan şəxsin güllələnməsinə Camant Azqala sevindi? Vallahi mən sözün açığı eşitməmişdim onu. Sonra dedilər, belə bir şey olub. İndi kim sevir, heç kimin gəli ağır vəziyyətinə sevinməsin, elə deyil. Ona Allah özü bilən məsləhətdir, yenə deyirəm. Mən vallahi heç kimin ağır bir işinə heç vaxt sevinməmişəm. Ona görə hamının başına gələ bilər elə bir şey. Qurban sənə, Allah hamısının yolunu açsın. Mən heç bilmədiyim şey haqqında heç nə deyə bilmərəm, gözəl bala. Vallahi onu məhkəmə özü qərar verə bilər. Çünki mən hüquq mühafizə orqanlarında işləmirəm və bu qərarı da vermək iqtidarında deyirəm, ixtiyarım da yoxdur. Hər halda ədalət haqqı öz tərəfində tutar. Məncə bu insanlıq halı deyil. Çünki bir kimsənin canına qəsd eləmək bu böyük bir günahdır və ona sevinmək nə dərəcə gərək vicdansız olasan ki, elə bir şeyə sevinəsən. Həmin adamın yaxşı pis adam olmağından asıl olmayaraq o vicdansızlıqdır. Əgər həqiqi mənada sevinən varsa, onda belə çıxır ki, həmin adamın düşmənləri çoxdur, ona sevinirlər. Amma yenə də deyirəm, heç bir halda insanın canına qəsd eləmək olmaz. Mən bu şeydən xəbərim olur, açıqı deyim. Amma belə ki, hər adam elə etdiyi cinayətin bir cəzasını çəkməlidir. Onun ucu mən yox, ondan ucu oxuyan adamlar var. Bu işdə elə bir ki, prokuror var. O öz sözlərini desinlər. Hakim də ki, düz qərarını versinlər. Nə bilim, mən üçün belə açıqını desəm, mən heç xoşuma gəlmir elə şeylər. Özüm mən əsgərliyədə olmuşam, müharibədə olmuşam aprel döyüşlərində. Kimisə itirmək çox pis şeydir. Mənim əsgər yoldaşlarım dünyasını dəyişib, valideynləri, anasının gözü yaşlı qalıb. Belə özü nə qədər pis adam olsa da, onun da bir ailəsi olub. Valla, mənim ki, əlaqəm, məlumatım da yoxdur o insanla haqdır. Nə haqq danışa bilərəm, deyə bilmərəm nə. O hökumət özü bilir də nə haqq vermək, yaxşı, pis, nə iş vermək. Hər halda hökumət başçımız bilir nə eləməyə, nə ilə cəzalandırmağa. Mən sevinmirəm. Onu yenə deyirəm ki, vurulmağına sevinmək düzgündür. Mən şəxsən sevinmirəm, istəmərəm də kimsə də sevinsin. Nə günahı varsa yenə də gene onu Allah bilir, bir də ölkə başçımız bilir. Allah ona kömək olsun. Ediyor o gülləliyəni. Allah qapısını açsın, nə deyim xanım? Yəqin yaxşı adam olmuşlar, yaxşı adam olsa sevinməzlər. Da heç nə deyəmərəm. Məncə, özləri nə bilirsə qanunu, hökmü nə lazımdır, o da olmalıdır. Qanunu nə bilirlərsə, onu da eləsinlər.